Danışır Mahçqala axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dalsın radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zühra Musayeva, rejissor pultu arxasında Minə xanım Mamayeva. Krasnoyarskda keçən antiterror mühasir təhlükəsizlik sistemləri 8-ci Ümumrusiya forumunda federal və regional hakimiyyət orqanlarının qüvvə və xüsusi təyinatlı xidmətin mütəxəssisləri iştirak edir. Forumun işgüzar proqramı çərçivəsində terrorizm ideologiyasına qarşı durmanın aktual məsələlərinə həsr olunmuş Ümumrusiya elmi praktiki konfransı da keçəcək. Dağıstanı forumda Mətbuat Nazirliyinin əməkdaşları təmsil edir. Dağıstan Respublika rəhbəri Ramazan Abdullatipov Rusiyada elm və təhsilin keyfiyyətinə nəzarət üzrə federal xidmətin rəhbəri Sergey Kravsovla görüşündə qeyd edib ki, regionlarla birgə işin təşkili Respublikada vahid dövlət imtihanları ilə bağlı vəziyyətin sabitliyini təmin edir. Respublikada məktəb binalarının, uşaq bağçalarının inşasının, ali təhsil müəssisələrinin gərəksiz filiallarının ixtisarı təhsil məkanında pozitiv dəyişikliklə nəticələnir. Eləcə də təhsilin keyfiyyət artımında pedaqoqlarla işin diqqət mərkəzində saxlanması gərəkliyi vurğulanıb. Məktəbləri və pedaqoqları yalnız vahid dövlət imtahanlarının yekunlarına əsasən müqayisələndirmək yol verilməzdir. İmtahanların yekunlarına əsasən zəif məktəbləri aşkar edərək ünvanlı iş aparmalı, təhsilin inkişafında güclü məktəblərin köməyindən istifadə etməliyik, deyib. Maçqalada eləcə də Respublika başçısının və Rusiyanın elm və təhsilin keyfiyyətinə nəzarət üzrə federal xidmətinin rəhbərinin iştirakı ilə Dağıstanda vahid dövlət imtahanlarının əsas mərhələsinə hazırlıq məsələlərinə dair müşavirə keçib. Respublika rəhbəri Ramazan Abdullatipov kütləvi məlumat vasitələri haqda və ekstremizm fəaliyyətinə qarşı durma barədə kimi iki federal qanuna dəyişiklik yeridilməsi təşəbbüsü ilə çıxış edib. Verilən məlumata əsasən Ramazan Abdullatipovun qanunvericilik təşəbbüsü Dövlət Dumasının profilli komitələrində və federal hüquq mühafizə orqanlarında müzakirə olunur. Ekstremizm fəaliyyətinə qarşı durma barədə və kütləvi məlumat vasitələri haqda federal qanunların ayrı-ayrı normalarına əsasən kütləvi məlumat vasitələri kimi fəaliyyət göstərən informasiya mənbələri qadağan edilmiş ekstremist təşkilatlarını xatırlatdıqdan sonra məhz bu qurumun Rusiya Federasiyası ərazisində fəaliyyəti qadağan edilmiş təşkilat olduğu barədə remarka dərc etməlidir. Lakin bu cür hüquqi ciddilik nədənsə qadağan olunmuş terror təşkilatlardan bəhs edirkən tətbiq edilmir. Hazırda ölkədə Rusiya Federasiyası Ədliyyə Nazirliyinin ekstremist təşkilatları reyestri və Federal Təhlükəsizlik Xidmətinin tərtib etdiyi terror təşkilatları siyahısı mövcuddur. Bununla belə ekstremizm fəaliyyətinə qarşı durma barədə və kütləvi məlumat vasitələri haqda federal qanunların normaları yalnız birinci siyahıya daxil təşkilatlara şamil edilir. O cümlədən söhbət kütləvi informasiya vasitələrində ekstremist təşkilatın adı çəkiləndə məcburən məhkəmə tərəfindən Rusiya ərazisində qadağan olunub remarkasının qoyulmasından gedir. Respublika rəhbəri məhz bu hüquqi uyğunsuzluğun ədalətsizlik olmaqla yanaşı nəzarət orqanları və jurnalistləri çaşdıran müəmma kimi dəyərləndirir. Ramazan Abdullatipov kütləvi məlumat vasitələri haqda federal qanunun 4-cü maddəsini tamamlamaq və eyni dəyişikliyi ekstremizm fəaliyyətinə qarşı durma barədə federal qanuna da yeritmək barədə təklif irəli sürür. Bu yolla hər iki federal qanunda uyğunluğa nail olunar. Bundan əlavə Respublika rəhbəri terror təşkilatlarının simvolikasını nasist simvolikası ilə bərabərləşdirməyi təklif edir. Belə olduqda terrorçu və ekstremist təşkilatların bayraqlarının kütləvi məlumat vasitələri səhifələrində dərci qadağaya məruz qalacaq. May ayının 24-ü ənənəvi olaraq Slavyan yazısı və mədəniyyəti günü kimi əlamətdardır və bir çox Slavyan ölkələrində, o cümlədən Rusiyada qeyd olunur. Həmən gün müqəddəs apostollar Kiril və Mefodi qardaşlarının xatirəsi yad olunur. Onların vətəni Yunanıstanın Saloniki şəhəri sayılır. İki dahi Slavyan maarifçisi Slavyan əlifbasını tərtib etmiş, Yunan dilindən bir sıra dini kitabları da Slavyan dilinə tərcümə etmişlər. Beləliklə, Slavyanların öz əlifbaları tərtib olunur, onların əlif basa əsasında Rus ədəbiyyatı öz inkişafını tapır. Slavyan yazısı və mədəniyyəti günündə Mahaçqalada Dövlət Filarmoniyasının yay meydançasında Dastan Dövlət Opera və Balet Teatrının solistlərinin və xorunun iştirakı ilə konsert nümayiş etdirilib. Dağıstan Yol Təsərrüfatı Agentliyində Respublika Hökuməti Sədrinin birinci müavini Ramazan Əliyevin sədrliyi altında Təhlükəsizlik və Keyfiyyətli Yollar önəmli layihəsinin ilk mərhələsinin tətbiqi və ikinci mərhələsinə hazırlıq məsələlərinə həsr olunmuş yığıncaq keçib. Podrazçılar tərəfindən qeyd olunub ki, hazırda 34 obyektdə 160 işçi, 55 ədəd texnika işə cəlb olunub.
Dağıstan Dövlət Universitetinin Filologiya Fakültəsi nəzdində Jurnalistika şöbəsinin tələbələri Dağıstan Gömrük İdarəsinin Dərbənd Gömrük məntəqəsində ekskursiyada olub. Məntəqədin rəhbəri Samir Məhəmmədov tələbələri Gömrük məntəqəsinin işində əsas prinsiplərlə sərhədi keçmə qaydaları və digər normalarla tanış edib. Dərbənd Gömrük məntəqəsində təşkil edilmiş kiçik muzeydə isə tələbələr 1-ci Pyotrun dövründən üzüb bu yana Rusiya gömrük xidmətinin əsas mərhələlərini nümayiş etdirən ekspozisiya ilə tanışlıq əldə edib. Dərbənd rayon müdiriyyəti binasında Rusiya Federasiyasının əməkdar hərbi təyyarəçisi Tahir Hacıyev ilə görüş keçib. Tahir Hacıyev Bilici kəndinin sakinidir. Stavropolda Ali Hərbi Aviasiya Məktəbini fərqlənmə diplomu ilə bitirib. İskadra komandiri vəzifəsində Havadan Müdafiə Hərbi Akademiyasına daxil olur və 1992-ci ildə bu tədris müəssisəsini qızıl medalla bitirir. O, Həştərxan şəhərində aviasiyadan döyüşdə istifadə təlim mərkəzinin Sibir hərbi dairəsində 41-ci Havadan Müdafiə diviziyasının Şimalda Hava Kosmik Qüvvələri Diviziyasının komandiri olub. Şimali Osetiya Alanya Respublikasının hərbi komissarlığına rəhbərlik edib, Krasnodar diyarının Kırımsk şəhərində 1-ci Qvardiya Qarışıq Aviasiya Diviziyasına komandirlik edib. Dərbənd rayon müdiriyyətində təyyarəçi Tahir Hacıyevlə görüş ona general-mayor rütbəsinin verilməsi ilə əlaqədar təşkil edilmişdi və təntənəli tədbir çərçivəsində ona Dərbənd rayonunun fəxri vətəndaşı adı da verilib. Dağıstanda Ramazan ayının ilk günü ayırd edilib. Beləliklə, Dağıstan Alimlər Şurasının şəriət normalarına müvafiq qərarına əsasən Ramazan ayının 1-i may ayının 27-sinə təsadüf edir. Müftiyyətin məsul nümayəndəsi astronomiya sahəsində alimlərin əsərlərinə və müsəlman hüququ üzrə aparılmış təhlilə əsaslanan bu mövzu üzrə arayış verib. İlahiyyətçilər öz çıxışlarında orucluq ayının əvvəli və axırının müəyyən edilməsində müasir texnologiyalar və İslam aləmində keçmiş və müasir dövrün Təbər alimlərinin rəyini, eləcə də bu məsələ üzrə etibarlı mənbələri əsas götürməyə səsləyib. Və Dağıstan müsəlmanlarının bu əlaqədə vəhdətinin vacib olduğunu vurğulamışlar. Dağıstan Dindarlar Komitəsinin rəhbəri Məhəmməd Abdurrəhmanov ilahiyyatçıların həmrəyliyindən məmnun qaldığını isar edib, belə ki, vahid rəy qəbul edilmədikdə bayramla əlaqədar Respublikada istirahət günü elan olunurkən bir sıra uyğunsuzluqlar meydana gəlir. Qarşıdan gələn bazar günü may ayının 28-də Mahaçqalada Dostluq evi önündə Azərbaycan Respublika gününə həsr olunmuş bayram şənliyi təşkil ediləcək. Tədbirə toplaşanlar Azərbaycan milli yeməklərini də dada biləcək. Yerli azərbaycanlıların milli mədəni muxtariyyəti tərəfindən təşkil edilən tədbir Rusiyanın qonşu xalqları ilə dostluq münasibətlərinin qorunması və möhkəmlənməsi məqsədi ilə keçirilir. Siz xəbərlər buraxılışını dinlədiniz.